Bir şükür oydu. Ne bileyim. Görmedim axı ne teçhulu. Ama arıq idi. Ha? Arıq oğlan idi. Az arıq oğlan mənə nətər götdü qoydu bura. Gönçə ağzıma gələn danışmışam. Bilmirəm axı içəridə mən olmamışam. İndi video atacaqlar baxar. Çöldə nə danışmışam. Çəkirsən mənə Gönçə. Çək. Gönçə. Sonra mənə o narkozu vurmamış mən yatdım. Nə söz alırdın? İçəridə məndən söz alırdılar. Nə deyirdilər? Nəsə müğənnilər haqqında soruşurdular. Peki kuşdanmışam, nesə demişəm, ondan deyənlərəm. Yox, ən azından düzün demişsiniz. Çəkirsən məni. Gönçə, nəsə bilirsən kimdən soruşurdular? İslam Rızayevdən soruşurdular. Hə, yenə yaxşı adamdan soruşurdular. Sonra Tükəzibandan soruşurdular, Tükəziban. Vasif Məhərəmlinin ad günü. Yadıma sağ ad günü. Qutarmamışam, onu təbrik edeyim, yaxşıdır. Şirsiz belə təbrik edeyim. Çəkirəm də sizin. Çəkim də siz indi deyin. Nə demək istəyirsiniz indi deyin. Vasif, sənin ad günündə mən buradayım iş başında. Burada başqa işlər gedir də. Arvad məsələlər. Səni təbrik edirəm. Sən o gözəl ürəyindən öpürəm. 100 yaşa. Canın sağ olsun. Yaxşı mahnılar oxuyasan. Təzə oxuduğun duet ortağınla sənə uğurlar arz edirəm. Vasif, o təzə oxuduğun müğənnilərlə duetləri. Peki, mən öz duetlərimi satım onlara, Vasif. Satım da alsınlar, oxusuz dursunlar. Narkozun təsirindən deyirsiniz, yoxsa yox. Quran haqqı, ciddi sözümdə, montaj. Montaj neydi? Az qatdım, qarışdırdım aləm bir gün. O kimi deyir, dədəm ölüb başımı itirmişəm. İndi o söz olmaz. Mahnıları verirəm. Pulunu kimdən alacaq? Pulunu oxuyan qızdan da. Oxusun, oxusun. Vasif nə? Getirdim.